Deməli, bizim birinci dərsimiz də bugün. Bizim keçdiyimiz imtihan Cisco'nun CCNA səviyyəsi. Yəni, öyrəndiyimiz səviyyə Cisco'nun CCNA səviyyəsi. Cisco Certified Network Associate səviyyəsi. Bu 200-120 köhnə nömrəsiydi bunun. Hal-hazırda 200-125-dir. Cisco CCNA imtihan kodu 225-dir. İndi biraz Cisco haqqında məlumat verim. CCNA haqqında ümumiyyətcə məlumat verim. CCNA haqqında biz belə deyək, CCNA kursunda biz nələri öyrənəcəyik? Biz öyrənəcəyik burada sadə LAN şəbəkələrin qurulması və həmin şəbəkələrin idarə olunması. Yəni Cisco biz bildiyimiz kimi şəbəkə avadanlıqları istehsal edən bir şirkətdir. Yəni dünyada ən böyük hal-hazırda şəbəkə avadanlığı istehsal edən və satan şirkətdir. Hal-hazırda Huawei ondan, yəni ola bilər ki, bir qədər keçibdir, yəni ötən il ərzində. Sadəcə olaraq, yəni brand olaraq Cisco dünyada yəni tanınan şirkətdir. Ona görə biz Cisco'nun üzərindən öyrənirik ümumi şəbəkə haqqında məlumatı. Yəni biz burada öyrəndiyimiz işləri ancaq Cisco avadanlıqlarında tətbiq eləməyəcəyik. Ola bilər ki, haradasa işləyərsə orada HP istifadə eləsinlər, ola bilər TP-Link və s. Yəni kifayət qədər çoxlu network avadanlıqları istehsal edən brendlər var, yəni vendorlar var. Ona görə biz öyrəndiyimiz şeylər ümumi şəbəkəni əhatə eləyəcək bizim bu kursda. Yəni, ümumi siz istənilən yerdə LAN şəbəkəsinin qurulması, şəbəkədə data necə hərəkət eləyir, onun haqqında məlumatlar, internet qoşulması necə baş verir, yəni biz internetə hansı yolla əlaqə qururuq, internetə necə qoşuluruq və bundan başqa network avadanlıqlarının müəyyən dərəcədə təhlükəsizlik səviyyəsini də biz burada öyrənəcəyik. Təhlükəsizlik haqqında protokollar var. Sonra IP adreslər, IPv4, V6, hər biri haqqında bizim bu kurs boyunca məlumatımız olacaq. Switchlərin üzərində müəyyən konfigurasiyalar, switchlərdə, demək olar ki, switchlərdə biz bir çox şeyləri öyrənəcəyik. Çünki istənilən yerdə switchlərdə lazım olan protokollar var ki, yəni switchlərdə şəbəkədə problemlər yaranmasın, məsələn, kimsə şəbəkəyə gətirib əlavə avadanlıq qoşmasın və s. kimi şeylər var ki, bunları biz switching bölümündə irəlidəki dərslərimizdə danışacaq bunlar haqqında. Bundan başqa, deməli, müəyyən routing protokolları var, onlar haqqında danışacaq. Routing deyəndə bizlə başa düşəcəyik, yəni müxtəlif şəbəkələri bir-birindən əlaqələndirmək üçün protokollar var. Yəni bizim burada oturduğumuz şəbəkə və yaxud da sizin başqa bir ofisdə, evdə istifadə elədiyiniz şəbəkə. Yəni bu şəbəkə necə olur ki, hər biri, məsələn, qoşula bilir google.com saytına və s. Yəni bu, biz bütün bu protokollar haqqında da məlumat verəcəyik və şəbəkənin idarə olunması, monitoring olunması ilə bağlı müəyyən belə deyək, protokollar var ki, SNMP, Syslog, Netflow və s. kimi protokollar var ki, onlar haqqında da biz kurs boyunca məlumatlar verəcəyik və ümumi bunları biz öyrənəndən sonra artıq CCNA səviyyəsində Cisco'nun routing switching bölümünü öyrənmiş olacaq. CCNA, nəyə görə CCNA-dan başlayırıq? Biz Cisco'da belədir ki, Cisco'nun sertifikatlanması, baxın burada göstərir, yəni piramida şəklində CCNA, CCNP, yəni ilk bölməsi Cisco'nun CCNA-dir. Bu CCNA-nın özü iki hissədən ibarətdir. Yəni biz iki hissəyə birdən hazırlaşacaq. CCNA-nın hissələri ICND-1 və ICND-2 hissələrindən ibarətdir. Bu ICND-1 və ICND-2 mənim bayaq danışdığım hansı ki bölmələr var, onların hər birini əhatə eləyir və hər iki bölməni biz kəsəndən sonra artıq CCNA 225 imtihanına hazır oluruq. Yəni biz o imtihanı verə bilərik ondan sonra. Ondan sonra biz yolumuzu seçə bilərik, yəni CCNP, CCIE və yaxud CC Architect, yəni MP Professional-dır, bu expertdir, bu da Architect, yəni bu ən yuxarı səviyyəsinə qədər davam edə bilərsiniz. Burada da xırda bir cədvəl var, necə CCNA imtihanları verilir, yəni istənilən bölmədə siz hazırlaşmaq üçün CCNA-yə minimum ICND-1 imtihanını verməlisiniz, yəni burada göstərdiyimiz ICND-1. ICND-1 minimum verməlisiniz. Yəni siz CCNA vermiş olsanız bu daha yaxşı. Yəni həm ICND-1, həm ICND-2 bunların ikisini öz içərisində əhatə eləyəcəkdir. İstənilən bölməyə getmək üçün siz ilk növbədə dediyim kimi bu məlumatları almalısınız və ondan sonra bu şəbəkənin özü çox geniş mövzudur. Yəni IT özü də şaxələnir, şəbəkənin özü də özlüyündə şaxələnən bir mövzudur. Burada nələr var? Yəni biz indi öyrənəcəyik şəbəkənin necə işləməyini CCNA kursu boyunca.
şəbəkə necə işləyir, şəbəkə datanından məsələn buradan faylı göndərirəm, bu gedir necə satır digər bir yerə. Biz bunlar haqqında məlumatlar alacaq. Amma ki, irəlidə bu kurs tamamlanandan sonra siz istəsəz təhlükəsizlik bölməsinə gedə bilərsiniz. Məsələn, CCNA Security, CCNP Security bölməsinə. İstəsəz Voice, yəni IP telefoniya bölməsinə. Hansı ki, Azərbaycanda bu dəqiqə ən yüksək tələbat olan sahələrdən biridir. CCNA, CCNP Voice, yəni IP telefoniya sahəsi. Wireless-ə gedə bilərsiniz, data center. Yəni bunların bölmələrini siz artıq kursu bitirəndən sonra siz özünüz biləcəksiniz ki, sizə hansı bölmə daha maraqlıdır. Ola bilər ki, məsələn, routing switching-i davam elətdirib professional səviyyəyə çıxardacaqsınız. Ola bilər ki, IP telefoniya, yəni IP üzərindən səsin gedib gəlməsi, yəni telefonların konfiqur quraşdırılması, yəni bunlarla məşğul olacaqsınız. O artıq kursu bitirəndən sonra sizin öz istəyinizə baxacaq, istəyinizə bağlıdır. Amma hal-hazırda biz buradayıqsa, bizim istəyimiz, yəni biz şəbəkə öyrənmək istəyirik, ona görə buradayıq. Və biz də başlayacaq bugündən şəbəkəni öyrənməyə. Deməli, birinci dərsdə biz nələrdən danışacağıq? Yəni, bunlar haqqında bir-bir deməyim, irəlilədikcə biz görəcəyik nələr haqqında danışacağıq. Buna şəbəkədə, şəbəkənin primitiv burada misalları göstərilib, şəbəkə necə işləyir. Yəni, şəbəkədə hansısa bir avadanlıq qoşulub, yəni, iki dənə host, host mən kompüterlərə host deyəcəm, yəni biz şəbəkə terminidir, host, yəni bunu siz daim işləyəcəksiniz. İki dənə host qoşulublar bir şəbəkə avadanlığına və bir-birindən əlaqə saxlayırlar. Yəni, buradakı host digər hosta paket göndərmək üçün, yəni fayl, hansısa bir datanı göndərmək üçün gördüyümüz şəbəkə avadanlığın üzərindən keçərək datanı çatdırır müəyyən bir istiqamətdə. Yəni, ortada müxtəlif şəbəkə avadanlıqları ola bilər və həmin şəbəkə avadanlıqları datanı necə satmasına kömək eləyə bilər. Yəni, bir nöqtədən digər bir nöqtəyə datanı çatdırılmasına şəbəkə avadanlıqları bizə, belə deyək də, şərait yaradır. Biz o avadanlıqlar haqqında da məlumat verəcəyik, şəbəkə avadanlıqları necə işləyirlər və onların fərqləri haqqında da danışacaq. Bax, kompüter şəbəkələri. Kompüter şəbəkələri deyəndə biz nə başa düşürük? Yəni, bayaq mən burada göstərdiyim sizə, bunlar kompüter şəbəkələridir. Yəni, kompüterlər bir-birinə əlaqə saxlamaq üçün müxtəlif avadanlıqlara qoşulub və bir-birinə əlaqə saxlayırlar. Yəni, bizim burada gördüyümüz, baxın, switchlər, routerlər var hansı ki. Yəni, kompüterlər bir-birindən əlaqə saxlamaq üçün bu switchlərə, routerlara qoşulmalıdırlar ki, bunlar yəni, datanı bölüşdürə bilsin bir-birinə. Yəni, biz iki kompüter bir-birinə qoşmaq üçün bir dənə kabelindən qoşa bilərik iki kompüter bir-birinə. Amma biz 10 dənə kompüteri qoşmaq üçün bizə lazımdır ki, artıq bu avadanlıqlar bizdə olsun. Yəni, hamının evində, məsələn, gördüyümüz modemlər var, düzdürmü? Məsələn, 4 portlu modemlər yəqin ki, yaxud routerlar evinizdə var, düzdürmü? Yəni, yəqin ki, Ethernet texnologiyasından istifadə edən provayderə qoşulmuşuz. Ola bilər ki, ADSL provayderə qoşulmuşuz. Onlarda yəni, müxtəlif portlar olan var. Yəni, siz həmin portlara, portların sayı qədər kompüterinizi qoşa bilirsiniz, düzdürmü? Yəni, modeminizin 4 dənə portu varsa, siz 4 dənə kompüteri kabellə qoşa bilirsiniz. Və yaxud da wireless-lə istədiyiniz sayda nə qədər yəni, oraya qoşulmaq imkanı varsa, o qədər sayda kompüterləri oraya və yaxud telefonu, hər hansı avadanlığı siz oraya qoşa bilirsiniz. Bu da, yəni, bu, bizim bu keçirdəyimiz switchlər, routerlarda həmin avadanlıqların daha belə deyək, üst versiyasıdır, daha yəni, genişlənmiş versiyası. Yəni, bunların üzərində istədiyimiz dəyişiklikləri eləyə bilirik, portları fərqli istiqamətə yönləndirə bilirik və s. protokollar istifadə eləyə bilirik bunların üzərində. Amma evdə istifadə elədiyimiz modemlər sadəcə olaraq, yəni, onların üzərində hər şey hazır vəziyyətdədir, sadəcə bizi internetə qoşmaq üçün yarayır. Yəni, bizim evdəki kompüterlərimiz həmin modem vasitəsilə internetə qoşulurlar. İndi kompüter şəbəkələri dediyimiz kimi, yəni bu kompüter şəbəkələri kompüterlər və şəbəkə avadanlıqlarından ibarət olan şəbəkələrdir. Yəni siz öz kompüterinizi qoşdunuz bir dənə modemin portuna, digər bir kompüterdə qoşdunuz ora, artıq orada siz yaratdınız kompüter şəbəkəsi. Bir də bu kompüter avadanlığı və daha doğrusu host avadanlığı və network avadanlığı deyəndə biz nə başa düşürük? Məsələn, sizin evdə kompüterinizin avadanlığı oldu? Host avadanlığı. Bəs network avadanlığı nə oldu? Modeminiz və yaxud da evdə istifadə elədiyiniz routeriniz. Hansı nədən istifadə edirsinizsə, o sizin network avadanlığınızdır. Yəni, bunların adlarına haqqında, məsələn, bu baxın, kompüter host device-lar deyəndə biz nələr nəzərdə tuturuq? Serverlər, workstationlar, personal kompüterlər, smartfonlar, laptoplar, bunların hamısı host device-dir.
yəni sonuncu istifadəçi deməkdir də. Yəni sizdən sonra heç kim şəbəkəyə qoşulmur. Məsələn siz kompüterlə şəbəkəyə qoşulubsunuz, heç kim sizin kompüteriniz vasitəsilə internetə çıxmır. Yəni ancaq sizin kompüteriniz internetə çıxmaq üçün modemdən istifadə edir. Eləcə də evdəki bütün avadanlıqlar həmin modemdən istifadə edirlər. Network avadanlıqları deyəndə isə bunların adları haqqında baxaq. Switchlər, routerlar, hublar, repeaterlər və firewalllar. Bunlar haqqında biz irəlidə hamısından tanış olacağıq və hamısını konfigurasiya eləyəcəyik. Ola bilər ki, hansılarınsa birinci dəfə eşitdiyiniz də ola bilər. Yəni biz bunların hamısından irəlidə tanış olacağıq və rahatlıqla bunları hətta konfigurasiya eləyəcəyik biz bir neçə dərsdən sonra. Bir də network application-lar. Deməli, network avadanlıqları və network application-lar var. Application, network application deyəndə nə nəzərdə tuturum? Məsələn, hamımızın istifadə elədiyimiz HTTP səhifələr, məsələn, internetə biz qoşulanda nə ilə qoşuluruq? WWW, düzdürmü? Bu World Wide Web, yəni bu açılışı yəqin ki, hamı ən azından universitetdə, yəni hardasa eşitmiş olacaqdır. Bunlar şəbəkəyə qoşulmaq üçün olan application-lardır. E-mail, məsələn, şəbəkəyə qoşulan application-dır. Yəni e-mail şəbəkə olmasa işləyə bilməz də. Bir kompüterin üstündə məsələn siz ancaq bir kompüterdən nə edə bilərsiniz? Məsələn şəkil çəkə bilərsiniz, oyun oynaya bilərsiniz. Yəni bu şəbəkə deyil. Ancaq kompüterin üstündə işləyirsiniz. Amma şəbəkə deyəndə siz hansısa vasitə ilə radiata çıxış eləyirsiniz. Tutaq ki siz bir kompüterdən digər bir kompüterə bir fayl göndərirsinizsə bu artıq şəbəkə olur. Yəni o yox ki, flash karta yazıb digər kompüterə köçsün, o şəbəkəyə aiddir. Sadəcə burdan ora siz şəbəkə avadanlıqları vasitəsi ilə nəyisə ötürürsünüzsə, bu artıq şəbəkəyə aiddir. Eləcə də, məsələn, siz oyun oynayırsınız, şəbəkə oyunu adından məlumdur da. Məsələn, evdə 2 dənə kompüter qoyursunuz, Counter Strike yazırsınız, bir-birindən oynayırsınız. Bunlar da artıq şəbəkədən bunlar istifadə edirlər. Sırf şəbəkə applicationlarına aid olan bəzi burada misallar göstərilib. Remote Control, File Transfer Protocol. Dropbox və yaxud Google Drive yəqin ki, hamı istifadə edir. Yəni, bu drive-lardan istifadə edənlər var. Bunlar, yəni, bildiyimiz kimi şəbəkə üzərindən asılıdır. Düzdürmü? Biz internetdə Google-un və yaxud da Dropbox-un, Elber, Mail.ru-un hansısa serverində öz fayllarımızı saxlayırıq. Onlar bizə yer verirlər və oradan biz istədiyimiz vaxtı faylı kopyalaya bilirik və yaxud silə bilirik. Remote Control. Remote Control bu nə deməkdir? Uzaqdan idarə etmə. Yəni, istənilən kompüterdə, məsələn, hamının adını eşitdiyi ola bilər, TeamViewer proqramını hamı eşidib. Bu, siz qoşula bilirsiniz kimisə kompüterinə, idarə edirsiniz o kompüterə. Eləcə də, məsələn, Windows əməliyyat sistemində RDP var, Remote Desktop. Yəni, bu Windows-un özünün application-ıdır ki, siz istənilən kompüterə, məsələn, dostluq verə bilərsiniz ki, uzaqdan qoşulub həmin kompüterdə siz öz userinizdən işinizi görə bilərsiniz. Bu da şəbəkə application-larına aiddir. Bir də VoIP, bayaq dedim bunun haqqında, Voice over IP. IP üzərindən ötürülən voice, yəni IP telefoniya. IP telefoniya dediyimiz. Yəni, məsələn, bu, bizdə evdə istifadə elədiyimiz telefonlar nədir? Analog telefonlardır. Hansı ki, bizə evə ATS-dən çəkilib və belə deyim də RJ11 deyilən kabellə qoşulub. Yəni başlıqları balaca başlıqlardır da. Mən belə deyim, Lord ilə deyim. İrəlidə biz o RJ-ləri də tanıyacağıq hamısını. Və yaxud da bu IP telefondur. Baxın buna amma telefon girişi yox. Böyük o modemdəki necə çıxışlar var. Həmin çıxışlardan RJ45 deyilir ona. Ondan qoşulur və bunlar IP üzərindən səsi ötürürlər. İnternet üzərindən işləyir artıq. Yəni analog sistemdən belə deyək, digital sistemə keçirir. Eləcə də məsələn siz Skype-la danışırsınız. Skype-la danışdığınız səsiniz və görüntünüz gedir. Bu həm voice over IP-dir, həm də video over IP-dir. Yəni IP üzərindən səs və IP üzərindən video. Siz ötürürsünüz lazım olan yerə və lazım olan yerdən də sizin kompüterinizə o görüntülər və səslər gəlir. Bu nə oldu? Şəbəkə application oldu. Yəni internet üzərindən işləyən application-lar. Bunların hamısı necə işlədiyini biz tam olaraq öyrənəcəyik irəlidə. Bu avadanlıqlara misallar göstərir. Network avadanlıqlarına. Kompüterdir, MacBook'dur, laptop, file server, printer, IBM, mainframe və s. Network avadanlıqlarına repeaterlər, hublar. Bunlar haqqında mən gələn dərsdə geniş izahlar verəcəm ki, bunlar hansı nə işə yarayır, hansı hansı şəbəkədə istifadə edirlər və real olaraq da o avadanlıqları mən sizə göstərəcəm, necə işləyirlər. Bu da Cisco avadanlıqlarının listidir, bunlarla tanış olasıyıq. Topologiyalar. Topologiyalar haqqında məlumat verin biraz da.
Biz şəbəkə dedik, qurulur, avalanlıqlar bir-birinə qoşulurlar şəbəkə vasitəsilə, düzdürmü? Biz xırda şəbəkə haqqında danışdıq bunu. Ola bilər ki, məsələn, biz bir binada, məsələn, hər blokda bizim ofisimiz olsun, məsələn, böyük bir binamız olsun da, bax, tutaq ki, biz və bir neçə bina arxa-arxaya qoşula bilər. Biz bu şəbəkələri qurmaq üçün müxtəlif topologiyalardan istifadə edə bilərik. Yəni, nə deməkdir o? Baş binanın 3 dənə bloku var. Hər blokda biz bir avadanlıq qoyuruq və biz interneti qoşuruq birinci bloka, birinci blokdan qoşuruq ikinci bloka, ikidən də qoşuruq üçə. Burada hamısı bir-birindən asılı oldu, düzdür? Birinci sönsə hamısı sönəcək, düzdürmü? Buna deyirlər bas topologiyası. Bu topologiyanın adı bas topologiyadır. Yəni bu birinci blokdur, bu 2-dir, 3-dür, 4-dür, 5-dir, 6-dır. Yəni ayrı-ayrı bloklardır. Hamısı bir-birindən asılıdır. Yəni ortada hansısa biri sönsə, ondan sonrakılar hamısı sönəcək. Bu topologiya bas topologiyasıdır. Yəni sıra ilə bir-bir qoşula-qoşula getmək. Ring topologiyası var. Yəni bu topologiyanın məqsədi nədir? Burada belədir ki, hər bir tərəfdən, məsələn, mən onu silim. Biz elə blokları qoşa-qoşa getdik. Biz buradakı şəbəkə, buradakı deyək ki, birinci host network avadanlığımız birbaşa mərkəzə qoşulur. Düzdür, mərkəzdən internet alır. Biz ən sonuncunu da qoşuruq mərkəzə və burada bir dairə formasında alınır. Yəni, burada istənilən yerdə ortadakı sönsə də bu birisilər işləyəcək, düzdürmü? Yəni, ring topologiyası ilə burada o, həmin onun dairə formasında göstərib ki, bunların hamısı bir-birindən əlaqəlidir. Yəni, ortada bir dənəsi sönsə belə, bunlar qalanları bir-birindən işləyəcəklər. Ring topologiyası. Bir də ən çox istifadə olunan topologiya star topologiyasıdır. Ulduz adından məlum olduğu kimi necə işləyir bu? Burada mərkəzdə bir avadanlıq seçilir və həmin avadanlıq birbaşa, belə deyək də, mərkəzə qoşulur. Digər avadanlıqlar isə hamısı ona qoşulur. Yəni biz burada hal-hazırda bizim işimiz nədir? Əsasən bu mərkəzdəki avadanlığı belə hər bir şeylə, elektriklə, yəni redundansiyada, etibarlıqla, hər şeylə biz təmin eləyək ki, mərkəzdəki avadanlığı bu heç vaxt sönməsin. Yəni bir avadanlığı hər şeylə təmin eləmək daha asandır, düzdürmü? Digər avadanlıqlarda hamısı ona qoşulurlar. Yəni burada hansısa sönsə artıq digər bir şeyə təsir eləməyəcək. Yəni ancaq özü sönmüş olacaq. Extended star topologiyası var. Bu da burada göstərdiyimiz starın biraz genişlənmiş formasıdır. Baxaq, yəni burada elə bir ki, çəkilib hansısa bir yerə və bundan da təzə avadanlıqlara qoşulur. Bu, iyerarxik formada bir-birindən qoşula-qoşula gedir. Yəni biz belə artıra-artıra gedə bilərik. Əlavət elədir. Hədə elə bunun əlavəsidir ki, məsələn, bir dənəsi sönsə burada, bu digərləri sönəcək. Sadəcə olaraq, yəni ancaq mərkəz sönməlidir ki, ümumi bütün avadanlıqlar sönsünlər burada. Bu da iyerarxik topologiyadır, burada mən izah elədiyim kimi. Bir də mesh topologiyası var, bunlar haqqında biz irəlidə də müəyyən dərəcədə danışasıyıq. Mesh topologiyada gördüyünüz kimi bütün avadanlıqlar hamısı bir-birindən ayrı-ayrılıqda əlaqəlidir. Bundan çox istifadə olunmur, çünki bu çox baha başa gələn bir məsələdir. Nəyə görə? Çünki ola bilər ki, sizin bir avadanlığınız olsun, şəhərin bir tərəfində, Günəşlidə olsun, bir də Xırdalanda olsun, biri nə bilim olsun, Əhməddə. Yəni, bunlar hərəsi bir tərəfdə olanda biz onları hamısını bir-birinə çəkmək bizə çox bağa başa gələrdi, hamısından bir-birinə əlaqə çəkmək. Ona görə biz elə topologiyalarda, məsələn, elə hallarda star kimi və yaxud ring kimi topologiyalardan istifadə edə bilərik. Bizim burada danışdıqlarımız lokal şəbəkələrə aid idi, yəni indiyə kimi danışdıq, yəni bizim öz şəbəkəmiz. Lokal deyəndə biz nə başlayalım? Yerli də, yəni LAN. LAN sözünü yəqin ki, eşitmişsiniz hamınız. LAN, lokal şəbəkəyə aid. Yəni, biz internetə çıxmırıqsa, lokalda bizim bu kompüterlə bir-birindən əlaqəsi var, bir-birinə fayl göndərir, fayl qəbul edir, bir-birindən əlaqəsi varsa, bu lokal şəbəkədir. Bir də var, Wide Area Network, WAN. Yəni, lokal şəbəkə dediyi oldu LAN. Bu isə WAN-dır, Wide Area Network. LAN daxili şəbəkə. LAN daxili şəbəkə, belə deyək. WAN isə wide geniş area şəbəkəsi, yəni geniş, belə deyək, public. Public də deyirlər, da, yəni necə deyim, xarici şəbəkə, belə. LAN, bir də WAN var. Bunlar haqqında belə bir məlumat verim. WAN-ın, məsələn, evdə siz oturursunuz, internetə qoşulursunuz. Google.com yazılı qoşuldunuz həmin sayta. Siz bunun üçün WAN-a çıxmış oldunuz. Yəni, Wide Area Network-a qoşulmuş oldunuz. Yəni, siz əgər evdə bir kompüterinizdən digər kompüterinizdən oyun oynadırsa, siz WAN-a çıxmırsınız. Siz LAN-da işləyirsiniz bunları.
Bir kompüterdən digər kompüterə lokal şəbəkədə fayl göndərirsinizsə, bu sizin LAN-ınızda işləyən işdir. Amma ki, siz artıq internetə qoşulursunuzsa, yəni internetdə hansısa saytın resursundan istifadə edirsiniz, harasa məsələn mail göndərirsiniz və s. bu işləri görürsünüzsə, artıq sizin paketiniz gedib VAN-a çıxır. Bu VAN-a getmək üçün, yəni LAN-la VAN-ı birləşdirmək üçün, bildikdə LAN nədir? LAN evdir, VAN da ümumi, public, dünyadır. Siz bu evdən, bu dünyanın şəbəkəsinə çıxmaq üçün müxtəlif avadanlıqlardan istifadə edirsiniz. Bayaq dediyimiz kimi modemlər, routerlar və yaxud da müəyyən communication serverlərdən istifadə edirsiniz. Burada adları yazılıb. Burada CSU, DSU, yəni bu modemlərin, modemlər bu cürdə adlanır, CSU, DSU kimi. Communication server əlaqə qurmaq üçün yəni müxtəlif əməliyyat sistemi olan serverlərdən də istifadə olunur və ən çox istifadə olunan, yəni daim istifadə olunan da routerlardır ki, biz xarici şəbəkəyə çıxmaq üçün hər zaman routerlardan istifadə edirik, yəni fərqli şəbəkəyə çıxmaq üçün. Deməli, bizim evdən internetə qoşulmaq üçün bizə nə lazımdır? Burada göstərilən avadanlıqlardan biri bizdə evdə lazımdır ki, biz internetə qoşula bilək. Amma LAN-da işləmək üçün, LAN-da öz aramızda paket göndərib qəbul eləmək üçün nə lazımdır? Yəni, bu avadanlıqlar lazımdır, sadəcə olaraq lokalda istifadə olunan müxtəlif, məsələn, switchlər, xablar lazımdır. Yəni, gördüyünüz kimi, biz dedik, router nə edir? Router bizi public şəbəkəyə çıxardır, düzdür mü? Router bizi public VAN-a çıxardır. Amma biz VAN-a çıxmırıqsa, bizə routerə ehtiyac yoxdur. LAN-da işləyiriksə, öz yerimizdə, öz otağımızda işləyəcəksə, bizə switch bəs edir. Switch, deməli, bizi internetə çıxartmır. Sadəcə olaraq, lokalda biz switchlərdən və yaxud da xablardan istifadə edirik avadanlıqlardan. Amma internetə çıxmaq üçün, yəni fərqli şəbəkəyə keçmək üçün... Switchdə istifadə edəndə onu da... Bura bizim lokal şəbəkəmizdir. Biz fərqli şəbəkəyə, məsələn, VAN-a çıxmaq üçün nədən istifadə edəcəyik? Routerdən istifadə edəcəyik. Amma VAN-a çıxmırıqsa, bizə routerə ehtiyac yoxdur. Yəni VAN-a deyəndə başqa bir şəbəkəyə keçmiriksə. Bizə routerə ehtiyac yoxdur. Mənim LAN-dan istifadə edəndə onda biz switchlərdən, xablardan istifadə edirik. Hə, LAN-da bəli, switchlər, xablar, modem artıq VAN-a çıxmaq üçün lazım olur. Burada haqqında da dedim. Bir də VPN-lər var. Mən bu VPN haqqında elə belə bir şey deyim ki, yəni biz bunun haqqında irəlidəki ən sonuncu dərsimizdə keçəcəyik. Bu biraz qəliz mövzudur. Sadəcə qısa bir şey deyim ki, VPN Virtual Private Network deməkdir. Yəni, nə deməkdir? Bu, biz LAN-da dedik, var VAN var. Bunlar fərqli şeylərdir. Bizim lokal şəbəkəmiz və qlobal şəbəkə, başqa şəbəkə. VPN isə bizim lokal şəbəkəmizə başqa yerdən lokal şəbəkə kimi qoşulmaq deməkdir. Yəni, mənim burada kompüterim var və yaxud serverim var hansısa. Bu serverin mənim LAN-ımdadır, düzdür mü? Mən istəyirəm evdən bu LAN-dakı serverə qoşulum. Evdən mən digər LAN-a qoşula bilmirəm axı. Mən digər LAN-a yox, ancaq VAN-a qoşula bilərəm evdən sonra. Mən buradakı LAN-a qoşulmaq üçün VPN-dən istifadə edirəm. Virtual Private Network. Yəni, baxın, burada necə göstərə bilərəm onu sizə. Baxın, bura internetdir. Bura bizim tutaq ki, ofisimizdir, burada evimizdir. Biz evdən ofisə internet üzərindən qoşula bilmərik normalda. Yəni, çünki buranın öz daxili şəbəkəsi var, buranın öz LAN-ı var, daha doğrusu. Buranın da öz LAN-ı var. Burası nədir? VAN-dır, düzdür mü? Biz VAN üzərindən digər LAN-a eləcə, yəni heç bir konfigurasiya olmadan qoşula bilmərik. Amma buradan digər bir yerə qoşulmaq üçün biz VPN-dən istifadə edirik. Virtual Private Network. Virtual gizli şəbəkə deməkdir bu. Yəni, ki, internetin üzərindən sən virtual olaraq bir xətt atmış olursan bura. Yəni, bunların necə konfigurasiya olduğunda biz irəlidəki dərslərimizdə danışacaq bunlar haqqında. Sadəcə adı çıxdı, ona görə dedim ki, məlumat üçün bir iki kəlmə bunlar haqqında deyim. VPN deməli, fərqli lokal şəbəkəyə uzaqdan qoşulmaq üçün. Yəni, VAN-sız qoşulmaq olur. Yox, VAN internet olmalıdır ki, sən qoşulasan ora. Bandwidth haqqında məlumat verim. Bandwidth bizim ən çox istifadə edəcəyimiz termindir, ona görə bunu yadda saxlamaq vacibdir. Bandwidth, məsələn, evdə sizdə, məsələn, 10 megabit internet var, düzdür mü? Deməli, sizin bandwidth-iniz 10 megabitdir. Bandwidth ölçüsü deməkdir. Yəni, bandwidth-i burada, məsələn, misallarla göstəriblər, məsələn, borulara oxşadıblar ki, bandwidth nə qədər kiçik olarsa, o qədər zəif axın olacaq, düzdür mü? Yəni, boru nə qədər kiçik olarsa, o qədər zəif axın olur orada. Evdə, məsələn, sizin 2 megabit internetiniz olsa, siz daha az məlumatı sürətlə yükləyə bilərsiniz, nəinki 10 megabit internet olsa, düzdür mü? 10 megabitini siz daha çox yükləyə bilərsiniz. Burada da
Ben biz onu müəyyən edirik ki, sizin internetə, yəni şəbəkəyə qoşulma sürətiniz nə qədərdir? Bandviz ölçü vahididir. Yəni sizin bandvizin də ölçmək üçün hansı terminlərdir? Bit per second. Siz görmüsünüz də yəqin 10 Mbps yazılır, nə bilim 1 Mbps yazılır. Megabit per second deməkdir. Yəni saniyədə neçə megabit sürətlə siz yükləyə bilərsiniz? Bu bit neçə megabit per second nədir? Sürəti ölçmək üçün belə deyək vahiddir. Burada baxın ölçülər var. 1 bit per second, 1000 bit per second və s. Bu 1 kilobit 1000 bitdir. Yəni bu byte-la megabyte-la qarışdırmayın. Məsələn 1 megabayt neçə baytdır? 1024 baytdır, düzdür? Amma ki bu sürəti ölçəndə bunlar 1024-lə yox, 1000-in ölçülür. Yəni 1 kilobayt, 2 kilobit per second, 1 bit per second-dır. Demək 1 milyon bit, 1 megabitdir və s. Bunlar 1000-in artır. Yəni şeydir ki 1024 deyil bunların ölçü vahidi. Bu sürəti ölçür. Yəni bunlar həmişə çalışın qarışdırmayasınız. Bir də baxın belə bir şeylər var. Megabayt belə yazılır, megabit isə belə yazılır. Yəni B böyüklə olanda bu olur megabayt, yəni ölçünü ölçmək üçün vahiddir, yəni neçə megabayt olur çəkini göstərir. Megabit isə nədir? Sürəti ölçmək üçün vahiddir. Bu da yəni hərflər, burada kiçik hərfinin bir yazılırsa bu deməli sürəti ölçən belə deyək vahiddir. Bura kimi aydındır, nəsə sual olan var. Yəni məncə aydındır da hamıya. Bax, yaxşı. İndi keçək biraz yəni bu dərsimizin ən vacib bölməsinə. Yəni bu bölmə elə bir bölmədir ki, bundan biz ən sona qədər istifadə edəcəyik. Yəni ona görə də bunu mütləq tam yaxşı yadda saxlayın və mən dediyim şeylərə burada fikir verin. Bunu mən Azərbaycan dilinə tərcüməsini də verəcəm sizə bu mövzunun. Ondan siz istifadə edə biləcəksiniz. Deməli bu nə deməkdir? Layerlər haqqında məlumat verəcəm. Bunlar nə deməkdir? Və əvvəllər belə bir şey var idi ki, heç bir belə deyək də vendor digər vendorla şəbəkə əlaqəsi qura bilmirdi. Yəni bu 70-ci illərdən əvvəl də ötən əsrdən söhbət gedir. Şəbəkələr bir-birinə əlaqə qura bilmirdilər. Yəni ki, bir firma, məsələn bir şirkət Apple kompüteri istehsal edir, biri IBM kompüteri istehsal edirsə, Apple ilə IBM kompüteri bir-birinə fayl göndərə bilmirdilər. İndi bizim heç bir fərqi yoxdur da, istədiyimiz model telefonumuz ola bilər, istədiyimiz model notebook, istədiyimiz belə deyək də, əməliyyat sistemi, Linux istifadə edə bilərik. Yəni, hamısı bir-birinə fayl göndərə bilir, düzdür mü? Bunları təmin eləmək üçün OCI modeli yaradılıb. Yəni, əvvəllər Apple MacBook-unla sən Windows-un əməliyyat sistemi və yaxud Linux əməliyyat sistemi olan bir kompüterə, bir yerə bir fayl göndərə bilmirdinsə, OCI modelinin sayəsində artıq bunu biz eləyə bildik. Yəni OCI modeli köhnə modeldir. Bundan sonra isə TCP/IP modeli çıxıb. İndi mən bunları tutuşduracağam, sizə onlar haqqında məlumat verəcəm. TCP/IP və OCI modeli haqqında mən sizə deyəcəm. Əvvəlcə OCI-dan danışım, bu OCI köhnə olduğuna görə. Deməli, necə elədilər bunu? Məsələn, bir şəkildir, tutaq ki, mən şəkili göndərmək istəyirəm digər bir kompüterə. Bu şəkil əgər digər kompüter Windows-dursa, bu ona rahatlıqla Windows-a göndərə bilərdi. Məndə də Windows-dur, onda da. Bunu sıxır, şəkili hansı hissələrə bölür, göndərir. Amma ki, digər kompüter Apple olanda bu sıxıb göndərdiyi hissələri Apple başa düşmürdü ki, bu nə göndərir görəsən. Bunları başa düşmək üçün bu dediyimiz OCI modeli ilk növbədə yaradıldı. Burada nə baş verir? Məsələn, mən bir şəkildə digər bir kompüteri göndərmək istəyirəmsə, bu eyni hissələrə bölünməlidir. İstəyir Apple olsun, istəyir Linux olsun, istəyir Android əməliyyat sistemi, hansı əməliyyat sistemi olur olsun. Bunlar hər biri eyni formada belə deyək də bölüb göndərir şəkilləri. Yəni birazdan bunu eyni formada göstərəcəm. Necə olur? Sadəcə indi biraz nəzəri danışım, ondan sonra göstərəcəm lazım olan şeyləri. Deməli 7 dənə OCI modelin layerinə böldülər ki, istənilən vendor paketi göndərəndə 7 dənə hissəyə bölüb göndərsin. Yəni 7 dənə hissədən 7 dənə layerdən qatdan keçib göndərsin. Yəni istənilən host 7 dənə layerdən mütləq göndərdiyi paketi keçirdir. Bu layerlərin adlarını sırayla mütləq əzbər öyrənmək lazımdır. Application, presentation, session, transport, network, data link və physical. Bunlar haqqında indi hamısının məlumatını verəcəm. Paket, məsələn, şəkili dedim ki, mən göndərmək istəyirəm digər bir kompüterə. Nə baş verir burada?
Şəkil ilk növbədə application layer-dən keçir. Yəni baxırsan ki, bu şəkildir həqiqətən də, mən bunu göndərirəm digər bir yerə. Bu keçir presentation layer-ə. İndi irəlidə bunlar haqqında məlumatlara ilə gəlim. Application layer-dən keçir presentation layer-ə, ikinci layer-ə. Burada presentation layer nə iş görür həmin şəkillə, başına nə oyun gətirir? Onun şəkilin məsələn sonunda nə yazılır? JPEG və yaxud da nə bilim PNG, nə hansı fayldırsa da onun uzunluğunu müəyyən edir ki, bu hansı fayldır, da extensionunu müəyyən edir ki, bu kimdir, nəçidir. Ondan sonra keçirdir session layer-ə. Yəni burada şəkil idi, burada da şəkildir, düzdürmü? Şəkildə heç nə dəyişməyib, sadəcə .jpg yazdı, nəsə yazdı. Keçir session layer-ə. Session layer baxır ki, bura şəkil gəldi. Şəkil gəlib çatır bura. Bu şəkilin gedib digər bir kompüterə çatmağına görə bir dənə sessiya açır. Bir sessiya yaradır ki, mən bu şəkili göndərənə kimi bu sessiya açıq olacaq. Yəni digər bir yerinə bu sessiya qurur, digər bir hostla. Yəni bu tərəfdə deyirəm bir dənə host var, digər tərəfdə isə başqa bir host var. Session layer sessiyanı açdı bunların arasında. Bundan sonra ən əsas məsələ gəlir transport layer. Transport layer şəkili olduğu kimi qəbul eləmir. Şəkili bölür segmentlərə. Yəni bunu da mütləq yadda saxlayın, segment. Deməli yuxarıdakı üç layerdə nə oldu? Data oldu. Digər data yəni verilən deməkdir də. Data kimi ifadə eləyə biz bunu. Segmentlərə bölür şəkili. Hissələrə ayırır. Yəni şəkili bölür balaca-balaca hissələrə ki, bunu göndərə bilsin digər bir yerə. Və transport layer ən böyük işi görür bu layerlərin arasında. Necə? Transport layer. Transport layer necə işləyir? Deməli, transport layer-in iki dənə protokolu var. Yəni şəkil gəldi çatdı, segmentlərə bölündü, düzdürmü? O segmentlərə bölünəndən sonra bunun digər yerə gedib çatmağına transport layer nəzarət edir. Yəni bu tam getsin, çatsın, yoxsa ehtiyac yoxdur bunun tam gedib çatmağına. Bunlar iki cür protokol var. TCP protokolu var. Bir də UDP protokolu var. Deməli, Transmission Control protokol, bir də User Datagram protokol. Bu protokollar nə işə yarayırlar? Əgər mənim göndərdiyim fayl tam çatmağına ehtiyac yoxdursa, onu UDP protokolundan göndərir. Əgər tam çatmağına ehtiyac varsa, TCP protokolundan göndərir. Deyə bilərsiniz ki, niyə tam çatmağına ehtiyac olmasın göndərilən faylın? Məsələn, siz yəni, tək fayldan söhbət getmir. Siz, mən dedim IP telefoniya, düzdür, IP üzərindən danışıq, Skype-ı misal göstərdim. Siz Skype-da danışırsınız. Siz danışdığınız məsələn müəyyən hissədə qırıq-qırıq gedə bilər. Ya eşitdiyiniz səs qırıq-qırıq gələ bilər. Məsələn qırılan hissəni təzədən eşitmirsiniz, düzdür? Məsələn salam deyirsə, tutaq ki, məsələn salam Əhməd deyirsə, siz salamı eşitdiniz, Əhmədi eşitməsiniz, o Əhmədi təzədən göndərmirsiniz, düzdürmü? Qırılır da. Yaxud da telefonla danışanda, mobillə danışanda istənilən bir məsələn danışıqdan istifadə edəndə siz qırılan səsi eşitmirsiniz. Sadəcə olaraq real time-da olanı eşidirsiniz. Da o hal-hazırda nə deyir? Əgər o qırılan hissəni də göndərməli olsaydı, bu çox uzun çəkəsiydi bu proseslər. Ona görə bu etibarlı və etibarsız çatdırmadan transport layer istifadə edir. Yəni mən əgər danışıramsa və yaxud video görüntü göndərirəmsə, bu transport layer fikirləşir ki, sənə video görüntünün tutaq ki, arada yarım saniyə qırılmağı problem deyil. Yəni bu hal-hazırkini görməlidir. Məsələn, sən tutaq ki, danışırsan və əlində göstərirsən ki, məsələn, bu şəkil deyirsən, sənin səsin gedir, bu şəkil deyəndə başqa şey göstərir orada. Ona görə bunu real time-da göndərir. Yəni hal-hazırda nə varsa onu göndərir. Göndərir, tutaq ki, sizin görüntünüzün hamısını emal eləyir olmağına. O 7 dənə layer-dən keçirir bütün görüntünü. Sadəcə olaraq ki, ora çatdı, çatmadı, ona baxmır ki, sənin görüntün getdi ora çatdı, yoxsa yox. Əgər onların hamısına baxası olsa, uzun bir proses gedir. Yəni, uzun proses nədən ibarətdir, onlar haqqında danışım. Buna görüntü ilə səsin qırılmağı problem deyil. Məsələn, televizorda olur da, arada məsələn, rəqəmsal yayında baxanda görürsün ki, arada qırılmalar olur. O qırılan yerlər təzdən gəlmir. Daha hal-hazırda nə göstərirsə kanal o gedir, orada davam edir. Bu da UDP protokolundan işləyən bir sistemdir. TCP protokolu necə işləyir? Məsələn, mən harasa, məsələn, internetdən nəsə download edirsiniz, düzdürmü? Tam download eləməmiş görə bilmirsiniz də ona fayldır. Nəsə bir qeyri-adi bir şey görünür orada. Yəni, laf adını görsəz də, video olduğunu görsəz də, vurursuz açılmır. Yəni, kompüter onu application layer başa düşmür ki, bu nədir? Application layer onu başa düşməsi üçün gərək sənin oradakı video faylın burada tam video kimi və yaxud şəkil burada tam şəkil kimi gəlsin, çıxsın ki, sizin application layer onu başa düşsün ki, hə, bu şəkildir, page-dir, nədirsə, mən bunu o formada aça bilərəm. Deməli, TCP tam çatmalı olan məlumatları çatdırmaq üçün işləyir. Yəni, indi biz şəkildə misal göstərir, də şəkili segmentlərə bölüb göndərir. Bunu TCP
eğer böyle transport layer eğer TCP ile gönderecekse ilk növbədə digər bir hostun ona cevap verip verebilmeyeceğini yoxluyor. Yani ben tutaq ki A, host A host B'ye paket gönderirsə host A əvvəlcə yoxluyor ki görürüm host B sağdı mı yani mənə yeri var mı mənə cevap verə bilərmi paketimi qəbul edə bilərmi. Onun için TCP ilk növbədə three-way handshake deyilən bir proses ki həyata keçirilir. Bu nə deməkdir? 3 dəfə əl sıxışma. Yəni bizim dilə belə tərcümə olur. Yəni A hostudur, bu da B hostudur. A B-yə paket göndərəcək. Paket gəldi datalardan keçdi transport layerə, segmentlərə bölündü. İndi bu da baxdı ki, bu şəkildir, bunu tam göndərmək lazımdır. Bu ötürdü bunu TCP-yə və TCP də onu göndərməyə başlamaq üçün ilk növbədə three-way handshake edir. Yəni A hostu ilk növbədə B-yə göndərir. Sinkronizasiya mesajı göndərir. Yəni ki, sinkronlaşaq ki, mən işləyirsən, işləmirsən da, yəni mən paket göndərəcəm sənə, bu da tam çatmalıdır. Yəni bunların heç biri UDP-də yoxdur. B isə ona cavabında, əgər aktivdirsə, qəbul edə bilərsə, təsdiq cavabı göndərir, acknowledgement. Acknowledgement plus bir də sinkronizasiya göndərir. Yəni bu da ki, mən sinkron oldum, sən də sinkronlaşmağa razısan mı? E-yə göndərir A hostuna. A hostu da təzdən ona təsdiq göndərir, acknowledgement. Başa düşürsünüz bunları, problem olsa da soruşun. Acknowledgement göndərir. Nə oldu burada? 3 dəfə bir-birinə paket göndərdilər ki, yəni məlum oldu ki, bunlar arasında normal əlaqə qura bilərik. Ondan sonra TCP başlayır paketləri, segmentləri göndərməyə. Və segmentləri göndərəndə nələr baş verir orada? Flow control var. Yəni segmentlər, tutaq ki, bir dənə şəkili bölüb 3 dənə segmentə. 1, 2, 3 dənə segmentə bölüb. İndi çox segmentə bölüb, mən misal üçün deyirəm də. 3 dənə segmentə bölüb və həmin hər bir segmenti nömrəliyir. 1, 2, 3 nömrəsindən bu segmentləri nömrəliyir və nə baş verir burada? A hostu segment 1-i B-yə göndərir ilk növbədə. Yəni bu təsdiqləmə getdi. Bu artıq bu segmentlərə bölüb hazırdır və göndərmək istəyir. Bu segment 1-i göndərir B-yə. Və B ona cavabında deyir ki, mən məsələn daha çox yerim var. Da sən 1 yox, 2-2 göndərə bilərsən segmenti. 1-1 göndərmə. Yəni ola bilər ki, məsələn 10-10 göndərsin, 5-5 göndərsin və s. Bu əgər yer varsa B ilə A-nın arasında bu 2-2 göndərir. Bu da nədən asılıdır? Onların arasında olan bandwidth-dən. Bandwidth bildikdən nədir ki, yəni internetin şəbəkənin sürətindən asılıdır. Bunlar arasında nə qədər şəbəkə var. 1 ilə 2-ni eyni vaxtda göndərdi B-yə. Və B-yə gəlib 1-2 çatanda bu buna təsdiq göndərməlidir ki, 3-ü göndər. Təsdiq cavabı göndərir ki, 1-2-ni aldım, 3-ü göndər. Əgər bu 1-2-dən biri yolda xarab olarsa, problem olarsa, segment çatmazsa digər yerə. Bu sorğu göndərir ki, B-A-ya, biri təzdən göndər. A da biri təzdən göndərir. Buna deyirlər flow control. Flow, yəni axımın kontrolu. Axımı bu cür idarə edir. Yəni göndərir və o cavab verir ki, hə, bir çatdı, ikini göndərir, iki çatdı, üçü göndərir və s. belə-belə deyir. Məsələn, beşini birdən göndərir, birdən üç çatmadısa, sorğu göndərir ki, üç çatmadı, üçü bir də göndərir. Bu üçü təzdən bir də göndərir. Yəni, bu əmin olmalıdır ki, gələn fayl ora tam çatsın. Çünki əgər tam çatmasa, dediyim kimi, yarımçıq download olmuş fayl necə açılırsa, o da orada elə görsənəcək və açılmayacaq. Buna deyirlər flow control və neçə nəsə göndərməyini müəyyən eləməyə deyirlər windowing. Bilmem, dedim onu yoxsa yox. Windowing. Windowing belə bir adı var onun. Bu çox sorğulanan bir şeylərdəndir. Yəni, məsələn, mən 2-2 göndərirəm, 5-5 göndərirəm. Yəni, bu window size-a baxır. Window size deyirlər buna. Window pəncərə də, yəni, belə, bizim dilə belə tərcümə eləmədi, amma daha çox bu bandwidth-a uyğun olaraq müəyyən olunur. Yəni, bandwidth çoxdursa, bu 5-5-də 10-10-də göndərə bilər. Bandwidth aşağıdırsa 2-2 göndərəcək, 1-1 göndərəcək və s. Yəni, bandwidth-a uyğun olaraq windowing müəyyən edirlər və flow control da ümumi bunların bu sistemin adıdır. Və TCP-yə həm də Reliable Delivery protokol deyirlər, yəni etibarlı çatdırma. Yəni, gördüyümüz kimi bir dənə fayl çatdırmaq üçün nə qədər proseslərdən keçir ki, yəni, bu tam olaraq digər yerə çatsın. Amma UDP nədir? Unreliable çatdırmadır, yəni etibarsız çatdırma. İndi bu gələn faylın TCP və yaxud UDP olmasını port nömrələrinlə müəyyən edirlər. Yəni fayların üstündə port nömrələri əlavə olunur. Məsələn, TCP portları var, tutaq ki, 25-ci port. 25 mail transfer protokoldur. Biz irəlidə bu portlar haqqında danışacaq, yəni ona görə narahat olun. Məsələcə deyirəm ki, irəlidə daha rahat olsun sizə. Məsələn, 25-ci port mail transfer protokoldur, SMTP protokolu.
bu protokol sayəsində belə deyək də, bir dənə siz mail göndərirsə, mailin hansısa hissəsi çatmasa asılmayacaq, düzdürmü, digər tərəfdə. Ona görə bunu TCP ilə göndərir. Amma, məsələn, var ki, DNS sorğusu, bu 53-cü port, bu UDP ilə göndərilir ki, bu yəni tam çatsa da, çatmasa da problem deyil. Sonra, məsələn, TFTP var. Onlar haqqında ən yaxşısı gələn dərs danışaram, çox yükləməyim bu dəfə bu mövzuda dərsimizi. Hər nə oldu? Transport layer nələrə böldü? Segmentlərə böldü. Və segmentləri çatdırılmanın hansı üsulları var? TCP və UDP protokolu vasitəsilə. TCP etibarlı çatdırmalı, UDP isə etibarsız çatdırmalı. TCP-də nələr var? Əvvəlcə survey handshake, sonra windowing və reliable delivery və yaxud flow control. Network layer. Deməli, bu segmentləri götürdü, üstünə port nömrəsini yazdı ki, məsələn, bu 25-ci portdan göndərir, mən bu segmentlərin üstünə port nömrələrini əlavə edir, da ki, yəni bilsin ki, hara gedir bu. Network layer isə götürür həmin segmentləri, bu segmentləri ayırıb da hissələrə, götürür həmin segmentləri üstünə IP adreslər yazır. Source və destination IP adreslər, yəni ki, bu göndərənin IP adresi və qəbul eləyənin IP adresi. A, B-yə göndərirsə paketi, bu A-nın IP adresini yazır göndərən kimi, B-nin isə IP adresini yazır alanın IP adresi kimi. Yəni, bu IP adreslərlə müəyyən eləyir ki, bu məntiqi olaraq bu paket göndəriləcək hansı hosta. İndi birazdan real göstərəndə onu da rahat görəcəksiniz, başa düşəcəksiniz. Sonra həmin paketlər düşüb data link layer-də olur, deməli, frame-lər. Deməli, transportda segment, networkda paket, datalinkdə isə frame-lər. Həmin paketlər frame-lənir datalink layer-də. Və frame-lərin üzərinə bayaqları source və destination. Source göndərən, destination qəbul edən. Source və destination IP adresləri yazılırsa, datalink layer-də isə source və destination MAC adresləri yazılır. MAC adresləri bilirsiniz, hər bir hostun özünə məxsus MAC adresləri var. İndi gəlin dəsmən Ethernet keçəndə MAC adreslər haqqında geniş məlumat verəcəm danışacaq olaraq haqqında. Sadəcə bilməliyik ki, hər bir hostun, əgər bir dənə internetə çıxışı varsa, onun MAC adresi də var. İstənilən telefonun, istənilən kompüterin, istənilən internetə çıxışı olan istənilən cihazın MAC adresi var. İnternetə qoşulan kondisioner olsa, onun da MAC adresi var. Yəni, nə qoşulursa, hamısının MAC adresləri var. Və datanik layer həmin, demək, nə nədir? Frame-lərə böldü və frame-lərin üzərinə source destination MAC adreslər əlavə elədi. Və ən sonda physical layer gəlir çıxır. Fizikal isə artıq bunun hansı formada göndərilməsindən asılı olmayaq, bir sıfırlara çevirir bu failları. Yəni rəqəmlər, kodlaşdırır, bir sıfırlar formasında kodlaşdırır və onu da copper, fiber və yaxud da wireless formada göndərir. Copper simli göndərir, simli belə deyək də qoşulmadır. Baxın, məsələn, bu kabeli görürsünüz burada. Məsələn, bu Ethernet kabeldir da burada gördüyünüz. Yəni, evdə də yəqin ki, istifadə edirsiniz. Bu, buna deyirlər copper, yəni mislə şey olduğuna görə də, qoşulan kabel olduğuna görə. Bir də var fiber kabel, yəni bu fiber kabel bu tipdə olur. İstəyirsiniz, baxın, buradan ötürün. Burada içərisində, baxın, bunların içərisində şüşələr gedir. Fiber optik kabel deyilir buna, ötür uşaqlar da baxsınlar. Yəni, fiber optik kabel vasitəsindən bu işıq siqnallarına ötürə bilir və yaxud da copper də nə ilə ötürür? Elektrik siqnalları. O başdakı görürsünüz, uzundan çıxanlar, onlar şüşədirlər, yəni onların içindən şüşələr gedir. O uzaq məsafəyə daha sürətli failin çatdırılması üçün lazım olan bir kabeldir. Wireless-də hamının istifadə elədiyi, yəni bilirik ki, Wi-Fi, onun vasitəsilə də paketi göndərə bilir bir nöqtədən digər nöqtəyə. Yəni, bir dənə də tez keçək bunun üzərindən. Baxın, A hostu B hostuna paket göndərməkdir. Paket nə edir? Application layer-də data, presentation-da nə olur? Data, session-da data, transport-da segment, network-də paket, data link-də frame, ən sonda isə bitlər formasında, yəni bunlar bu prosesi deyirlər enkapsulyasiya, encapsulation, yəni yığılma, enkapsulyasiya prosesidir və digər tərəfə çatanda da dekapsulyasiya, həmin proses tərsinə baş verir. Yəni bu bir sıfırlardan çevrilir frame-ə, frame-lə çevrilir paketə, segmentə və s. axır gedib application layer-də həmin faili göstərir. Bir də TCP IP modeli.
Bu daha təzə modeldir. Bu TCP IP modeli əvvəllər 4 layer-dən ibarət idi. Hal-hazırda isə 5 layer-dən ibarətdir. TCP IP modelində necədir? Application Presentation Session. Burada dedik nə olur? Data olur da elə, heç nə dəyişmir. Bunlar birləşib birlikdə application layer yaradırlar. Transport layer ilə olur transport layer, network layer olur internet layer, data link layer olur network access layer, physical layer də yəni physical kimi öz yerində qalır. Bu TCP IP modeli 5 layer-dən ibarət olur dediyimiz kimi. Ve TCP IP haqqında gələn dərsdə daha geniş məlumatlar verəcəm. Baxın burada gəlin dataların necə göndərilməsini göstərir. İndi mən fiziki bir şey göstərim sizə. Dayandırım burada videonu.